Maqnit qarşılıqlı təsir qüvvəsi təcrübə olaraq çoxsaylı dolaqdan ibarət olan iki cərəyanlı çərçivə vasitəsilə ölçülmüşdür. Bu məqsədlə çərçivələrdən biri həssas tərəzinin qoluna bərk edilmiş, digəri isə üfüqi müstəvi üzərində yerləşdirilmişdir. Çərçivələrin hər biri ayrı-ayrılıqda ampermetr, riyostat, açar və sabit cərəyan mənbəyindən ibarət ardıcıl dövrəyə qoşulmuşdur. Təcrübə nəticəsində məlum olmuşdur ki, çərçivələrdən birində cərəyan şiddəti dəyişdikdə, onlar arasındakı maqnit qüvvəsi də düz mütənasib dəyişir. Digər çərçivədəki cərəyan şiddəti dəyişdikdə də, yenə onlar arasındakı maqnit qarşılıqlı qüvvəsi dəyişir. Beləliklə, iki paralel cərəyanlı naqil arasındakı maqnit qarşılıqlı təsir qüvvəsi bu naqillərdəki cərəyan şiddətlərinin hasilindən düz mütənasib asılıdır. Cərəyan şiddəti və naqillər arasındakı məsafəni sabit saxlayıb, onların uzunluğunu dəyişdikdə, bu naqillər arasındakı maqnit qarşılıqlı təsir qüvvəsi də dəyişir. Naqillərin uzunluğunu və onlardakı cərəyan şiddətini sabit saxlayıb, naqillər arasındakı məsafəni dəyişdikdə, maqnit qarşılıqlı təsir qüvvəsi də dəyişir. Məsafə böyüdükdə maqnit qüvvəsi azalır, əksinə, məsafə kiçildikdə maqnit qüvvəsi artır. Deməli, cərəyanlı naqillər arasındakı maqnit qarşılıqlı təsir qüvvəsi bu naqillər arasındakı məsafədən tərs mütənasib asılıdır.